Salam dostlar, biz bugün vəzirin gedişini öyrənəcəyik. Yəqin ki, siz keçən videolarda fil və topun gedişinə baxmışsınız. Bax, bu vəzir də həm fil kimi, həm də top kimi gedə bilir. Heçə qamaq istəsə, uzağa gedə bilir. Ağlarda və qaralarda da oyun başladıqda bir vəziri olur. Vəzir və şahı belə də fərqləndirə bilərsiniz. Vəzirin başı hardasa dairə kimi olur, amma şahın başında tacı da olur. Vəzirin 9 halı var. Vəzir oyundakı ən güclü fiqurdur.